Rusiya və Belarus deyir ki, qərb sahillərində, Sankt-Peterburqdan Kaliningrada qədər ərazilərdə keçirilən hərbi təlimlər müdafiə xarakterlidir. 17 sentyabrda təlimlərin yeni mərhələsi başlayır. Yeni mərhələ zamanı biz Rusiya və Belarus birliyinə aqressiyanın qarşısını almaq üçün hərbi qüvvələrimizin əməliyyat metodları üzərində çalışacağıq. Lakin müşahidəçilər deyir ki, təlimlər zamanı iki uydurulmuş ölkəyə hücum əməliyyatlarının simulyasiyası keçirilib. Həmin ölkələrin Polşa və Litvaya bənzəməsi narahatlığa səbəb olub. Estoniyalı təhlilçi qeyd edir ki, Rusiya Gürcüstan və Krıma hərbi müdaxilə etməkdən öncə oxşar təlimlər keçirmişdi. Biz 4 il əvvəl və 8 il əvvəl keçirilən təlimləri görmüşük və onların rəsmi bəyanatlarına baxmayaraq nə məşq etdikləri kifayət qədər aydındır. Təbii ki, təlimlərin bir hissəsində onlar müdafiəni məşq edirlər. Amma kimə qarşı müdafiə? Hər bir halda bu məşğələlərin ssenarisi Baltikana ölkələrə və Polşaya qarşı açıq təhdiddir. Lakin o əlavə edir ki, Belarus Rusiyanın hərbi müdaxiləsindən daha çox qorxmalıdır, nəinki NATO üzv ölkələri. Təhlilçinin sözlərinə görə, Moskva qərbi müttəfiqləri provokasiya etmək istəmir, amma Belarusda qoşun yerləşdirmək üçün həmişə bir bəhanə tapa bilər. Məsələn, Rusiya deyə bilər ki, baxın, müttəfiqlər Baltikyanı ölkələrdə öz qoşunlarını yerləşdiriblər. Ona görə, biz də öz müttəfiqimiz olan Belarusda qoşun yerləşdirəcəyik. Çox sadədir, deyilmi? Deyəcəklər ki, bu bizim cavabımızdır, aqressiya deyil. Belarusun Müdafiə Nazirliyinin sözcüsü deyir ki, birgə təlimlərdə iştirak edən Rusiya əsgərlərinin sayı 7000 yerli əsgərdən xeyli azdır. Hərbi təlimlərin başlandığı gündən bəri Belarusa göndərilən Rusiya əsgəri qüvvələrinin sayı 3000 nəfər olub və ondan sonra başqa heç bir qüvvə gətirilməyib. Zapad 2017 adlanan təlimlər 20 sentyabr tarixində bitəcək. Amma Rusiya öncədən planlaşdırdığı kimi, bazar ertəsindən etibarən Çin ilə birlikdə şərq sahillərində dəniz və quru hərbi təlimləri keçirəcək. İki ölkə iyul ayında Baltik dənizinin Rusiya hissəsində təlimlər keçirmişdilər. Onlar bildirmişdilər ki, məqsədləri dünya okeanında təhlükəsizliyin inkişaf etdirilməsi idi. Amma çoxları bunu NATO-ya qarşı güc nümayiş kimi görmüşdü.